Clarissa Pinkola Estes Meksikalı yazardır və 1992-ci ildə yazdığı Qurdlarla Qaçan Qadınlar dünyanın hər yerində, özəlliklə feministlər tərəfindən çox dəyər görmüş və müzakirə edilən bir kitabdır. Nəyə görə feministlər üçün deyirəm? Çünki birincisi Clarissa Pinkola Estes həm Jungian psixoanalitikdir və bununla yanaşı feminist yazardır. Bu kitabın isə qadınlar barədədir. Yəni burada keçən nağıllar var. Kitab boyunca nağıllardan bəhs edilir və o nağıllarda qadınları belə deyim, arxetip simvollarla biz oxuya bilirik. Kollektiv şuur olaraq Jung burada çox önəmlidir. Jung'un Jungian onsuz da psixoanalitikdir. Jungian psixoanalitik nədir? Bilirik ki, Freudlə Jung'un bir müddət sonra, hansı ki Jung Freud'un tələbəsi olur, bir müddət sonra fikir ayrılıqları olur. Artıq Jung onunla razılaşa bilmir və deyir ki, sən hər şeyi cinsəlliklə bağlayırsan, amma ki kollektiv şuur deyilən bir şey var. Freud isə bunu qəbullanmır və necə ki Freudistlər var, yəni bir Freud analizi deyəndə Jungian psixoanalitiklər də var. Onlar da kollektiv şuur, məsəl üçün analizlər eləyəndə tutalım Estesin bu nağılında kollektiv şuur. Yəni kollektiv şuur nədir? Toplumun yaşadığı qorxuları, hissləri o kollektiv toplu şəkildə, yəni onların nağıllar vasitəsilə deyim, miflər vasitəsilə onların qorxularını ya keçdikləri təkamülü millət olaraq, toplum olaraq oxumalar eləyir. Bir də deməli Pinkola Estes bir də Cantadoradır. Cantadoranı belə izah eləyim ki, Grimm qardaşlarında çünki danışmışdıq. Grimm qardaşları hansı ki iki Alman qardaş olur və onlar Almaniyadan başlayaraq daha doğrusu bütün Avropaya yayılırlar və nağılları toparlayırlar. Çünki o nağılların orijinal versiyaları çox qorxunc olur, çox şiddətli olur onların içərisində və biz bilirik ki, o nağıllar oxumalar eləyərək orta əsrlərdə Avropadakı o fəlakətli, hansı ki çox uzun sürən aclıq dönəmləri olubdur. O dönəmlərdən belə izlər daşıyır, oxumalar eləyə bilərik. Məsələn, Hansel və Gretel var idi, ən məşhur Alman nağıllarından birisi. Bu nağılda iki bacı qardaşdır. Atası var, amma təbii ki, bir də buna da fikir verə bilərsiniz. Nağıllarda həmişə cadugarlar, ögey analar olur. Maleficentdə də belə idi. Ata var, amma ata çox ya passivdir, ya da ki belə pis obrazda görsənmir. Və yəni ögey ana bu uşaqları istəmir. Çünki nağılda da deyir ki, aclıqdır və bizim yeməyimiz yoxdur. Biz onları saxlaya bilmərik. Uşaqları aparırlar, meşəyə atırlar. Daha sonra uşaqlar yenidən yol tapıb gəlirlər. İkinci dəfə yenə daha uzaq bir məsafədə aparırlar, başlarını anladaraq. Sonra bu uşaqlar gedirlər, yenə cadugar görürük buradakı orta əsrlərdə. Bu cadugar məhkəmələri var idi, hansı ki bu barədə danışmışam, istəmirəm əslində təkrar olsun, amma məsələn tibblə, təbabətlə məşğul olan, belə deyim, xəstələr sağaltmaq istəyən qadınlar, şamanları və yaxud da subay qadınları, uşaq istəməyən, evli olmayan qadınları, bu günümüzdə də əslində dəyişən bir şey yoxdur, yenə də deyirəm, subay qadınlar cəmiyyət tərəfindən yarımçıq qəbul görülür və yaxud da ki cadugarovları kişilərin dediklərinə etiraz edən və yaxud da ki bu tip qadınlar cadugar eləyirlər. Məsələn, feministlər də bugün də cadugar tipli bir Kreisler sonatasında hətta demişdim, təsvir olanda özünü kişiyə bənzədən çirkin bir qadın obrazı, orada feminist bir obrazın təsviri idi. Yəni belə böyük bir dəyişmələr yoxdur. Cadugarovlarıyla indiki feministləri yəni bənzədə bilərik və bu nağılda da yəni o cadugar yenə bir qadındır. Təbii ki, uşaqlar onun evini görürlər, çox peçeniya şəklində olur, tort şəklində olur. Daha sonra evin içərisinə girəndə görürlər ki, cadugar onları yemək istəyir. O dönəmdəki aclıq dönəmindəki çox uzun sürdüyü dönəmlər olubdu orta əsrlərin Avropasında. Oxumalar eləyə bilərik, belə deyim. Mən Hansel Gretel'dən danışmayacağım. Heç ümumiyyətlə bilmirəm bu nağıl bu şeylərin içində varmı? Deməli, mən Mavi Saqqaldan danışacağım. Mavi Saqqalı ilk dəfə harda eşitmişəm, gərək onu deyim.
Hansel və Gretel-ı nəyə görə nümunə çəkdim? Grimm qardaşları məsələn Cantadora deyildi. Nəyə görə? Çünki Grimm qardaşları nağıllar sadəcə olaraq sadəcə olaraq toplamırdılar, dəyişdirirdilər, həm də uşaqlara uyğunlaşdırırdılar, belə deyim ki, Walt Disney-də daha sonra çəkdiyi nağılların heç birisi orijinal versiyası deyil. Əksinə Grimm qardaşların uşaqlar üçün uyğunlaşdırılmış şəkildə, məsələn, qırmızı papağı belə dəyişdirmişdilər. Deməli, Pinkola Estes isə bunun tərsinəsini eləyir. Yəni deyir ki, bu nağılların dəyişim eləsək, məsəl üçün o dönəmlərin arxetipi oxumalar eləyə bilməyəcəyik. Ona görə orijinal versiyasını eləyir və bir də Cantadora qadın olmalıdır. Yəni məsələn, analarımız və yaxud da ki, nənələr çox nağıl danışır, nənələr, psixoanalitiklər, sənətçilər də Cantadora ola bilər. Yəni o nağılları belə deyim, danışan və yaxud da ki, toplayan, nəsildən nəsilə ötürən şəxslər. Deməli, Jungian dedim ki, psixoanalitikdir, Cantadora deyəcəkdim, Estes. Deməli, Jung deyəndə biz bu kitabı anlamaq üçün, oxumalar eləmək üçün birincisi mütləq ki, Jungu anlamalıyıq. Yenə də deyirəm, səbəbi Jungian analizlər edilir bu nağıllar üzərində. Kollektiv şuur, animus və yaxud da ki, persona, hamısı demək olar ki, Jungun termini, Junga aid, psixoanalizdə aid terminlərdir. Məsələn, anime animus nə idi Jungda? Heç bir kişi %100 kişi deyil, onun içində qadınlıq da var və yaxud da ki, heç də qadınlar %100 qadın olmur. Onun içindəki kişi, nə deyim bilmirəm əslində, kişilik yönü deyək. Və yaxud da ki, persona var idi. Persona, Ingvar Bergman'ın hətta belə bir filmi var, mövzudan çox əlaqəsizdir. Maska deməkdir. Maska nə üçün istifadə olunur? Persona nədir? Cəmiyyətdə qəbul görmək üçün bizim öz təbii olduğumuz kimi yox, yəni cəmiyyətin bizi qəbul görməsi üçün özümüzü dəyişimlər eləməyimizdir. Yəni özümüzü o cəmiyyətə qəbul elətdirmək üçün olmadığımız kimi davranmaq, belə deyək. Persona budur. Və kollektiv şuurda dediyim kimi, yəni Freud şəxslərin üzərindən analizlər aparırdı. Kollektiv şuuru isə Jung gətirdi psixoanalizmə. Və deməli, mavi saqqallı danışmaq istəyirəm. Birincisi, bu mavi saqqalın mən ilk dəfə Arka Sokaklar adlı bir serial var idi. Çox seyirəş serial. Orada birinci sezonda görmüşdüm, mavi saqqallı uşaqları öldürürdü və o zaman araşdırmışdım ki, mavi saqqallı nədir, nağıl imiş və oxumuşdum. Bunun çizgi filmləri də, kinoları da var. Mavi saqqalın hekayəsini danışırıq və sonra Jungian analizi necə edilir? Buna nümunə əlbəttə ki, professional şəkildə yox, araşdırdığım qədərilə nümunə olaraq. Bu arada bu kitabda bir çox nağıl var. Mavi saqqallı adam bunlardan sadəcə biridir. Və bir də kitabın adı niyə qurtlarla qaçan qadınlardır? Çünki qurtlar azad varlıqlar, müstəqil varlıqlar və bir də vəhşi və güclü varlıqlardılar və Estesdə qadınları bu vəhşi qurdlara bənzədir. Yəni vəhşi dediyimiz azad, müstəqil. Amma persona da burada ona görə əhəmiyyətlidir ki, təbiətə, insanlara, cəmiyyətə daha doğrusu uyum sağlamaq üçün onlar nə edirdilər? Maska taxırdılar, persona taxırdılar. Amma Estes deyir ki, biz qadının içərisindəki, yəni daxilindəki o maskasız qadını çıxartmalıyıq. Hansı ki, instinktivləri ilə hərəkət edir. Biz instinktiv hərəkət eləmirik, olduğumuz kimi hərəkət eləmirik. Cəmiyyətin normlarına uyğun hərəkət edirik. Deməli, mavi saqqallı adamda bir mavi saqqallı adamdır və bu evlənmək istəyir. 3 bacının 3-ü ilə də görüşür. Bu bacılar təbii ki, şərt qoyur ki, mənim bir otağım var evimdə ki, qəsri var, bunu belə deyək. O otağa girib onun qapısını açmamalısınız. Yəni şərt budur. 2 bacı hər nə qədər bəyənsələr də adamın şərtləri çox yaxşıdır, bu təklifi qəbul eləmirlər. Bir bacı isə təklifi qəbul edir və evlənir və uzun müddət bunlar xoşbəxt yaşayırlar. Bir müddət sonra isə, yəni
Mavi saqqal deyir ki, mən gedirəm uzaq səfərə və səni tapşırır ki, o qapını açma. Və qız tək qaldıqdan sonra, sıxılandan sonra bacılarını dəvət eləyir. Hansı ki, bacılarını da dəvət eləməsinə icazə yoxdur. Və onlar birlikdə gedirlər, bu qadağan olmuş qapını açırlar. Qadağan olmuş qapını açanda isə görürlər ki, burada çoxlu qadın skeletləri var. Çoxlu cinayətlər eləyibdi. Bu da mavi saqqalın bundan öncəki evliliklərində öldürdüyü qadınlardır. Və qız sonra təzədəndən qapını bağlayır, açarı gizlətmək istəyir, amma imkansızdır açarı gizlətmək, çünki açar qanıyır. Və o axırda çarə tapmır, gəlir öz otağında gizlədir açarı. Və mavi saqqal gələndə deməli anlayır ki, onlar otağı açıblar və qızı öldürmək qərarına gəlir digər qadınlar kimi. Deməli bu qız isə deyir ki, mənə son dəfə biraz vaxt ver, 30 dəqiqə belə deyə vaxt ver. Və bu müddətdə qız gedir öz bacılarına xəbər göndərir. Bu bacılarını beləyim çağırır köməyə və daha sonra onlar qardaşları olur. Onlar qardaşları da köməyə çağırırlar və bunlar birlikdə birləşirlər, mavi saqqalı öldürürlər və atırlar leş yeyən qarğalara, belə deyək. Və çünki burası da önəmlidir, təbiətə qarışır, yəni ölmür, bitmir, yəni o yenidən təkamül, yenidən cəmiyyətə qayıdacaq. Və deməli bunu analiz eləyəndə məsələn, yəni çox dərin təbii ki, analiz eləməyəcəm. Mənim sahəm deyil və çox güclü analiz eləməmişəm. Sadəcə olaraq bu kitabdan bir neçə nağılları dinlədim və analizlərini oxudum və çox da bəyəndim. Bir də dediyim kimi bizdə izlənilmir, daha doğrusu oxunulmur bu kitablar. Amma çox, yəni çox məşhurlar dünyanın hər yerində, dediyim kimi feministlər tərəfindən özəlliklə də çox yüksək qiymətləndirilir. Deməli burada oxuma eləyəndə, məsələn, mavi saqqalla üç bacını analiz eləyəndə, üç bacı bildiyimiz Freuddə də olan, Jungda da olan id, ego, super egodur. Üç bacının hərəsi, yəni belə analiz edilir versiyalardan biridir. Biri id egodur. İd evliliyi qəbul eləyəndir. Digər qəbul eləməyən bacılar isə ego və super egodur. İd nəyə görə evliliyi qəbul eləyir? Çünki id daha məntiq olmur və yaxud da cəmiyyətə uyğun olub olmamasını sorğulamır. Sadəcə o anki instinkt və ehtiyaclarına uyğun şəkildə davranır, belə deyək. Heç bir şey sorğulamadan. Məsəl üçün şeydə də var idi, Godotu gözləyərkən teatrında da bunu demişdik ki, biri idi, yəni o anki, yəni gələcəyi sorğulamırdı, keçmişi sorğulamırdı. O an ancaq qarnım acıbdı, yemək yeyim və yaxud da ki, yəni yoruldum, bu tip şeylər. Və o qəbul edən bacının id olduğu deyilir. Digəri isə təhlükənin, normların, məsələn, ego cəmiyyətə uyğunlaşdır. Əslində ego ümumilikdə kökündən yanlış anlaşılmış bir termindir deyərdim. Çünki ego, egonun şişi və s. tamamilə başqa bir mənada istifadə olunur. Ego idi, belə deyim, tənzimləməyə çalışdırır. Deyir ki, məsələn, id deyir ki, tutalım, mən indi hal-hazırda ehtiyacım var, yemək yeməliyəm, məsələn deyirəm. Ego onu tənzimləməyə çalışır ki, tutalım, indi bunun yeri deyil, o şeydə var idi, nağılda var idi, multifilmdə Səbrini Bas yeri deyil. Yəni, biraz cəmiyyətin normlarına uyğunlaşdırmağa çalışır. Super ego isə əsasən bu qərarları super ego verir. Yəni, qərar verici son nəticəni qərar verən super egodur. Və bu ikisi nəyə görə qəbul eləmir? Çünki cəmiyyətin normlarına uyğun deyil. Ortada bir sir var. Çünki mavi saqqal deyir ki, mənimlə evlənsəz, qadağalar var, gizlilik var. O otaq var, o otağın qapısını açmayasan və s. Yəni bunlar o normlara uyğun gəlmir. Orada bir gizlilik və s. Amma id o anda qərar verir və evlənir. Və deməli daha sonra dediyim kimi qan nəyin simvolu idi? Açar, hansı ki qapını açanda. Birincisi qapı açmaq istəyi, həqiqəti öyrənmək istəyidir. Hansı ki qapını açandan sonra qadağan olunmuşdu. Yəni kişinin, ərinin əsl üzünü görmək. Amma bir müddət sonra yəni o həqiqəti öyrənmək istəyir və qapını açır. Və daha sonra bu həqiqəti öyrənmək istəyəndən sonra
bunu gizlətmək istəyir mavi saqqaldan, amma heç cür mümkün deyil. Çünki qan axır. Yəni bu artıq sən bu şeyi görmüsən deyə heç cür şüur altını itələyə bilmirsən, gizlədə bilmirsən. Bu görünür artıq. Dəyişmək olmur bu həqiqətdən qaçmaq olmur belə deyək. Və həqiqətlə instinktiv belə deyim idi çünki bacımız instinktiv davrandığı üçün də cəzalandırılır. Yəni mavi saqqal onu öldürmək istəyir və o burada nə edir? Digərlərini köməyə çağırır, super məntiq belə deyək, Egonu və qardaşlarını çağırır, kömək eləyir və həqiqəti öyrənəndən sonra öz gücünü kəşf edir. Yəni öncə itaət altındaydı. Əri ona deyir ki, olmaz, olmaz, otağı açmaq olmaz, bacılarla görüşmək olmaz, onu eləmək olmaz, bunu bir itaətkar obrazdır. Amma bir müddət sonra, yəni o qorxusunu boğur, qadağaya belə deyim, qadağanı pozur və öyrənir, həqiqəti öyrənəndən sonra öz gücünü, mavi saqqalı öldürəcək qədər öz gücünü öyrənmiş olur. Yəni o içərisindəki, hansı ki kitabın adı Qurdlarla Qaçan Qadınlardır. Yəni o içindəki canavarı, vəhşini, gücü üzə çıxartmasıdır. Və anima animus Jungun dediyimdə nə əlaqəsi var deyəndə ki, qadınlar kişilərə də aiddir. Yəni bu sadəcə Jungun fəlsəfəsi anima animus qadınlara aid deyil. Sadəcə qadınlara aid hissəsini deyirəm ki, normlar var ki, cəmiyyət bizi qəbul eləsin deyə, diskriminasiya eləməsin deyə bu normlara uyuruq və bu normlar da arxetiplər, yəni Jungda ideya eləyirdi ki, bu normlar bir müddət sonra qadınları gücsüzləşdirib cəmiyyətə uyum salsın deyə daha içindəki o azadlığı, o üsyankarlığı, o etirazı boğub və daha itaətkar bir varlığa çevirib qadınları. Amma bu nağılları oxumalarla, analiz eləmələrlə yazar deyilir ki, biz içimizdəki o canavarı, o azadlığı, o gücü, o instinkti, yəni bu normları bizi boğduğu, qısıtlağı şeyləri darmadağın edəcəyik. Yəni güclü qadın olacağıq belə. Və yəni çox əslində bu nağıl dediyim kimi filmi də var idi, multiki də var bunun və digər nağıllar da var. Qırmızı Papaq məsəl üçün çox məşhurdur. Qırmızının orada qadının, məsələn Freyd deyirdi ki, menstruasiyanın rənginə göndərməndə yetişkin bir qadın. Yəni bu da bənzər bir şey deyirdi bu nağılda ki, qırmızı ehtirası məsələn Damızdıq qızın hekayəsində də bilmirəm orada demişəm. Qırmızı doğurganlığı rəmzidir. Doğurganlıq da yəni seksin rəmzidir belə deyim. Seks də orada o kitabda sadəcə doğurmaq, yəni çoxalmaq üçün var idi. Və deməli burada da qırmızı rəngin olması, məsələn, Jungian psixoanalitiklər deyir ki, əslində o qadının yetişkinlik dönəmliyi menstruasiya ilə başlayaraq qadınlığa addım ataraq o seksual arzularını kəşf elədiyi dönəmə vurğu eləyir. Yəni o dönəmdə artıq sən qadınlığını, seksual arzularını təhlükəlidir. Çünki bu seksual arzular, canavar orada təhlükədir və bunun simvoludur. Amma orada da görürük ki, yəni nənə ailəsi deyir ki, meşəyə canavarla danışma, yəni bu yad adamlarla danışmanı bizə belə deyim şüuraltı olaraq yeridilir və əslində nağılın orijinalında Qırmızı Papaq ölür, amma Qrim qardaşlar onu dəyişdirirlər. Atası gəlir, ovçu olur atası, canavarın qarnını yarır və nənə ilə Qırmızı Papağı xilas edir. Yəni bu nağılın da tam başqa oxuması var. Çünki ən məşhurlar budur deyə bunları dedim. Ümumilikdə yəni düşünürəm ki, tərcümə də olmalıdır. Çünki ümumiyyətlə nağıllar, mifologiyaların oxuması, müxtəlif versiyalarda oxumalar eləmək mənə həqiqətən çox maraqlı gəlir və yenə də deyirəm, bunlar da sırf nağıl olaraq uşaq nağılları, nə bilim, fantastika filmlərinin eynisi ilə, yəni çox qeyri-ciddi yanaşılır. Bu da yəni bizdə oxunulmayan, izlənilməyən sahələr olduğundan dolayı belədir. Ümumilikdə düşünürəm ki, hər bir qadının oxuması lazım olan, çünki yenə də deyirəm, nəyə görə qadın deyirəm, nağılların əksəriyyəti qadınların instinktləri, arzuları, bastırılmış maska personaları, instinktləri, yəni bunlardan bəhs edən bir kitabdır. Belə.